Şəmkir polisi küllü miqdarda narkotik vasitəni dövriyədən çıxarıb. Polis əməkdaşları üçü Şəmkir, biri isə İmişli sakin olan dəstəni ifşa edib. Həmin şəxslərdən xeyli miqdarda heroin müsadirə edilib. Şəmkir rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri ilə narkotik vasitələrin qanunsuz dövriyəsinə şübhəli bilinən rayon sakinləri Möhsün Hacı Kişiyev və əvvəllər məhkum olmuş Zakir Əmiraslanov saxlanılaraq polis şöbəsinə gətirilib. Baxış keçirilən zaman Möhsün Hacı Kişiyevin üzərindən 2 ədəd kağız bükümdə çəkisi 2 qrama yaxın heroin, Zakir Əmiraslanovun üzərindən isə bir ədəd selofon bükümdə 1 qrama yaxın heroin aşkar olunub. Davam etdirilən əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitəni saxlanılan şəxslərə satmaqda şübhəli bilinən Şəmkirin Şiştəbə kənd sakini əvvəllər məhkumluq həyatı yaşayan Ramiz Əliyev də yaxalanıb. İlkin dindirilmə zamanı Ramiz Əliyev narkotik vasitələri satış məqsədi ilə İmişli sakinindən aldığını bildirib. Qazanc yolunu narkotik satmaqda tapan şəxsin növbəti cəhdi uğursuz alınıb. Şəmkir və İmişli rayon polis şöbəsinin əməkdaşları tərəfindən davam etdirilən əməliyyat axtarış tədbirləri nəticəsində narkotik alqı satqısı ilə məşğul olan şəbəkənin digər üzvü İlham Qəhrəmanov da saxlanılaraq İmişli rayon polis şöbəsinə gətirilib. Onun üzərinə baxış keçirilən zaman çəkisi 17 qram olan heroin tapılıb. Hazırda cinayətkar şəbəkənin digər üzvlərinin müəyyən edilməsi istiqamətində əməliyyat tədbirləri davam etdirilir. Şəbə sakini Ramizdən aldım 2 qram kokos aldım. Özüm istifadə edəmədim. Polislər tərəfindən yaxalandım. Neçə almışdınız? 130 manatı. Narkotik vasitə olan heroinlə yarım qram almışdım Ramizdən, Ramizadlı şəxsdən. Öz istifadəm üçün. O da istifadə edə bilmədim, tutuldum. İmişli rayon sakini İlham adlı şəxsdən alırdım qramını 35 manata. Gətirib Şəmkir rayon sakinində bir səfər Elçin adlı şəxsə 2 qramını 130 manata, Zakir adlı şəxsə 1,5 qramını 30 manata satmışam. Həmin tədbirlərin davamı olaraq keçirilmiş əməliyyat tədbirləri nəticəsində Ramiz Əliyevin narkotik vasitəni İmişli rayon sakini Qəhrəmanov İlham Yusifəlioğlundan alması müəyyən edilmiş və Şəmkir rayon polis şöbəsinin əməkdaşlarının İmişli rayon polis şöbəsinin əməkdaşları ilə birgə keçirilmiş əməliyyat tədbirləri nəticəsində İlham Qəhrəmanov İmişli rayonda saxlanılmış və onun üzərində şəxsi axtarış aparılan zaman üzərindən 14 qram narkotik vasitə olan heroin aşkar olunaraq götürülmüşdür. Mən İmişli rayon sakini Qəhrəmanov İlham, Şəmkir sakini olan Ramizə 3-4 gün bundan qabaq narkotik vasitə olan heroin satmışam və bu gün də ona 15 qram narkotik vasitə olan heroini satarkən polis əməkdaşları tərəfindən sormuşam.